Moskva, Paris, Berlin, London və Tbilisi-dən sonra yenidən Bakıda. Xalq rəssamı Fərhad Xəlilovun yaradıcılığı boyu ərsiyə gətirdiyi əsərlərinin bir hissəsi Heydər Əliyev mərkəzində sərgilənməyə başlayıb. Burada sənətkarın 14 yaşından bəri çəkdiyi əsərlər nümayiş olunur. Çalışmışam, göstərəm həmi mənim qədmi işlərimi. Orada elə bir zal var ki, ancaq qədmi işlərdir. Elə yer var ki, ancaq orta illərin işlərindir. Amma əsas da yeni işlərin göstərilməsi üçün böyük o zallarda onlar göstərilir və mən ilk dəfə Xocalı əsərimi göstərdim. Şöhrət və şərəf ordenləri ilə təltif olunmuş xalq rəssamı Bakıda sərgi təşkil etməyin üzərinə daha böyük məsuliyyət qoyduğunu deyir. Çünki vətənində onu daha yaxşı tanıyır və anlayırlar. Rusiya Rəssamlıq Akademiyasının fəxri üzvü və Roma İncəsənət Universitetinin fəxri professoru olan sənətkar beynəlxalq miqyasda həyata keçirdiyi sərgiləri sayəsində də bir sıra mükafatlara layiq görülüb. 2000 və 2012-ci illərdə Rusiya Rəssamlar İttifaqının qızıl medalına, 2006-cı ildə isə Tehranda Qran Pri mükafatına layiq görülüb. Heydər Əliyev mərkəzindəki sərgi oktyabrın 25-nə dək davam edəcək. Araz Xan, Sərxan Daşdəmirov, ITV Xəbər.